1905-1907-ci illər inqilabı ərəfəsində Azərbaycanda qaçaq hərəkatı sönmədi. Qaçaq hərəkatı həmişə quldurlar yuvası sayılan Yelizavetpol quberniyasında geniş vüsət almışdı. 1900-1904-cü illərdə Azərbaycanda fəaliyyət göstərən bütün dəstələrin 60%-dən çoxu, qaçaqların ümumi sayının 70% və bu dəstələrin bütün hərəkətlərinin 80%-i Yelizavetpol quberniyasında baş vermişdi. Yelizavetpol quberniyasının bir hissəsi olan Qazax qəzasında azadlıq mübarizəsinin ən kəskin forması qaçaq hərəkatı idi. Burada məşhur qaçaq dəstələri də fəaliyyət göstərirdi. 1900-1904-cü illərdə Qazax qəzasında ona yaxın silahlı kəndli dəstəsi fəaliyyət göstərirdi. Bunlardan 4-ü ən məşhur idi. Onlardan birinə Kor Vəli adı ilə tanınan Vəli Hacıəli oğlu rəhbərlik edirdi. O, 1870-ci ildə Çardaxanlı kəndində kasıb ailədə anadan olmuşdur. Onun uşaqlığı ifrat yoxsulluq və aclıq içində keçib. Vəli 18 yaşında kəndliləri incidən kənd ağsaqqalını kürəklə öldürür. Vəli polisin əlinə keçməmək üçün dağlara çıxır və narazı kəndlilərdən silahlı dəstə yaradır. O, öz dəstəsi ilə birlikdə tez-tez hər cür zalımlara qarşı çıxış edirdi. Təkcə 1900-1901-ci illərdə o 28 dəfə mülkədarların mülklərinə hücum etmiş və polis əməkdaşları ilə atışmalara başlamışdır. 1902-ci ilin əvvəllərində Çar hökuməti böyük çətinliklə Vəlini ələ keçirə bildi. Polisin məlumatına görə, Yelizavetpol qəzasının 4-cü bölməsinin polis zabiti Oqarışev Vəlinin Əsrik Bayramlı kəndində evlərdən birində gizləndiyi barədə kəşfiyyat məlumatı aldıqdan sonra mühafizə dəstəsini götürərək 1902-ci il yanvarın 10-unda səhər saat 8-də evi mühasirəyə alır. 16 mühafizəçi səhərdən axşama kimi Vəli ilə atışdı. Nəhayət, Vəli qaçmaq qərarına gəlib və otağın pəncərəsindən tullanıb və icra məmurunu qolundan yaralayıb. Mühafizəçilər 2 güllə ilə onun gicgahını yaralaya bildilər və nəhayət onu həbs etdilər. Qeyd olunub ki, həbs olunan Vəli xeyli sayda qaçaq dəstəsinin başçısı olmaqla onunla birlikdə məşhur şayələrə görə bir çox cəsarətli cinayətlər törədib. O, məhkəmə orqanına təhvil verilib. 1902-ci il aprelin 19-unda Qafqaz Hərbi Dairə Məhkəməsi Kor Vəlini 1907-ci ilə qədər Aleksandrovskaya mərkəzi həbsxanasında çəkdiyi 15 il ağır işlərə məhkum etdi. Qazax qəzasında üsyankar kəndlilərdən ibarət daha bir dəstəyə Tanrıverdi Qaraböçək oğlu başçılıq edirdi. Bu dəstə 10 ilə yaxın torpaq sahiblərini və çar məmurlarını dəhşətə gətirmişdi. O, kəndlilərdən hər cür dəstək alırdı. 1900-cü il noyabrın 7-sində kənddəki 4-cü məntəqənin pristavının başçılıq etdiyi polis qrupu Əlimərdanlı Tanrıverdinin dəstəsini mühasirəyə aldı. Bu kəndin kasıb kəndliləri qaçaqlarla birlikdə hakimiyyətə silahlı müqavimət göstərdilər. Polis kəndlilərin hücumuna tab gətirə bilməyib, 2 nəfəri döyüş meydanında qoyub və kəndi tərk etmək məcburiyyətində qalıb. Hökumət təvazökar kəndlilərə qarşı ciddi tədbirlər görməyə qərar verdi və Əlimərdanlı kəndinə polis və Kazak birləşmiş dəstələri göndərdi. Yalnız belə bir qüvvənin köməyi ilə hakimiyyət üsyançıları cəzalandıra bildi və 1901-ci ilin dekabrında 5 kəndli həbs edildi və Əlimərdanlı kəndində 50 Kazak yerləşdirildi. 1903-cü ilin yayında Yelizavetpol qubernatorunun göstərişi ilə Tanrıverdi dəstəsinə qarşı mübarizəni gücləndirmək üçün xüsusi dəstələr təşkil edildi. Komandanın tərkibində tanınmış quldurlar və təcrübəli polislər var idi. İyulun 8-inə keçən gecə Dəstəfur kəndi yaxınlığında Tanrıverdinin dəstəsi bu dəstənin puskusuna düşür. Nerevi qəzeti bu barədə yazıb ki, atışma zamanı qaçan, Mərsilin sakini Tanrıverdi Qaraböçək oğlu 10 ildir ki, əyalət əhalisinə qorxu salmış, ötən il Dəli Əlinin dəstəsində iştirak etmiş, polis Qazax qəzasında və bir çox digər cinayətlərə qarşı müqavimət göstərmişlər. Qaçaq Kar Məmməd və onun dəstəsi kəndlilər arasında da böyük nüfuza malik idi. 1895-ci ildə Məmməd Usta köməkçisini qətlə yetirdiyinə görə 18 il ağır işlərə məhkum edildi, lakin 2 ildən sonra Sibirdən vətəninə qaçdı. 1899-cu ilin fevralında o, ikinci dəfə ağır işlərə məhkum edildi. Lakin 1900-cü ilin əvvəlindən yenidən Salahlı kəndinə qaçdı və quldur dəstəsi yaradaraq Tiflis və Yelizavetpol quberniyaları hüdudlarında fəaliyyət göstərdi. 1900-cü ilin cəmi 5 ay ərzində Məmmədin Kar dəstəsi 11 dəfə polis əməkdaşları ilə döyüşmüşdü.
1900-cü ilin mayında Qazax qəzasının Əskipara kəndində zabit Məlik Sıtovun başçılıq etdiyi dəstə ilə qaçaqlar arasında atışma baş verdi. Həmin illərin mətbuatı qeyd edirdi ki, 56 mühafizəçiyə qarşı cəmi 6 kəndli dayanmışdı. Buna baxmayaraq, kəndlilər polis əməkdaşlarının bütün hücumlarını dəf etdilər və yalnız bir nəfəri itirərək mühasirədən xilas oldular. 1901-ci ilin payızında Tiflis və Qazax qəzalarının birləşmiş polis dəstələri Məmmədin dəstəsinə qarşı göndərildi. Karyazın meşəsində ruslar nəhayət kəndli dəstəsini izləyə bildilər. Bu atışmada Kar Məmməd də daxil olmaqla 2 qaçaq ağır yaralanaraq saxlanıldı. 1902-ci il sentyabrın 26-sında Qafqaz Hərbi Dairə Məhkəməsi Məmmədi asaraq ölüm cəzasına məhkum etdi. Qazax qəzasında başqa bir məşhur qaçaq dəstəsi Süleymanın başçılıq etdiyi dəstə idi. Bu dəstənin 19-cu əsrin sonlarında təşkil olunmasına baxmayaraq 20-ci əsrin əvvəllərində məşhurlaşdı. Bu zaman Süleymanın dəstəsi torpaq sahibləri və zemstvo mühafizəçiləri üçün bir bəlaya çevrilmişdi. 1903-cü ilin yayında Süleymanın dəstəsinə qarşı təcrübəli mühafizəçilər və polis agentlərindən ibarət xüsusi silahlı dəstə göndərildi. İyulun 6-da stansiya yaxınlığındakı döyüşlərdə Şıxlı Süleyman məşhur qaçaqlardan Əmir Aslan Tanrıqulu Nəcəf onun dəstəsinin 6 üzvü həbs edildi. Lakin 1904-cü il aprelin 1-də Süleyman həbsxanaya hücum təşkil edərək yoldaşlarını azad etdi. Rəsmi məlumatlara görə, əgər 19-cu əsrin son 5 ilində Azərbaycanda hər il orta hesabla 610 qaçaq çıxışı olurdusa, 20-ci əsrin ilk 5 ilində hər il orta hesabla 960 qaçaq çıxışları olurdu. İnqilab ərəfəsində qaçaq hərəkatının güclənməsi həm rəsmi sənədlərdə, həm də o dövrün mətbuatında qeyd olunurdu.